sen mütləq gəlib Türkiyədə işləməlisin. Niyə öz vətənimizdə bu insanlara? Yəni, hər kəs didərgin salırlar. Məsələn, söz deyən insanlardır. Əlzamin Salayev adlı bizim bir dostumuz var, Səlyanda yaşayır. Neçə dəfələrlə həbs ediblər onu. Son dövrlərdə sərt, biraz sərt müxalifətçidir. Yəni, sözünü sərt deyir, hər şeyə, necə deyərlər, müdaxilə eləyir. Mən dedim ki, Əzamin bəy, bizim də neçə dəfələrlə burada qonağımız dedim, Əzamin bəy, sən bu yırtıcılarla çox baş-başa belə vermə. Yəni, bunlar səni hər an tuta bilərlər. O da dedi ki, bəy, çox bezmişəm. Çünki ya, bu qədər haqsızlıq olmaz, bu qədər Allahsızlıq olmaz, bu qədər insafsızlıq olmaz. Yəni, insanların başda oyun açırlar. Sonra bir video göndərmişdi ki, orada polis işçiləri adamın qabağını kəsirlər. Heç nə adam çıxıb getsin, haradasa bir qoyun kəssin, maşınla gedir. Qoyun kəssin ki, oradan 3 manat, 5 manat alsın, gəlsin ailəsini saxlasın. Onu yolda sadəcə 2 dəfə keçdim buradan. Ya bir dəfə bıçağın unutulmuş, ya nəyin unutulmuş, geri qayıdı. Bir də 2 dəfə keçdin, 2 dəfə pulunu verməlisən deyə. O da özünə zərər ki, qolunu kəsmişdi, özünü doğramışdı. Onu da Əzamin bəy işıqlandırmışdı. Oğlum, biz işıqlandırıq dedik. Dedim ki, ehtiyatlı ol. Orada adları demiş, hansı polis rəisi nə dedi, nə mən polis işçilərinə dedi. Dedim, biraz ehtiyatlı ol. Çünki bunlar o qədər namərtlər ki, dedi, bezmişəm, da insanlara bu qədər. İndi onun özünü həbs eləyiblər o günləri. Deməli, şəxsiyyətsizlikdir, namərtlik də gəlir bir kəlmədir, şəxsiyyətsizlikdir. Məsələ, deyirlər bizim oligarxlar, tez-tez bir, nə bilim, zəngin adamlar. Ya, bunlar gözəl kəlmələrdir. O, məsələ, Rövləq Abdullayev nə tərə oligarx deyəsək?